Əziz izləyicilər, tərbi xəbərlərimizi ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Oktyabrın 19-da saat 13:08 və 13-ün radələrində cəbhənin Qubadlı istiqamətində Azərbaycan ordusunun mövqelərinə hava-yer zərbələndirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinin 2 SU-25 hücum təyyarəsi Azərbaycan hava hücumundan müdafiə göstərmə tərəfindən məhv edilib. Publika istəbab edilir ki, bu barədə Müdafiə Naziri məlumat yayıb. Allah əsgərlərimizi qorusun.